Prezident İlham Əliyevə 28 may Müstəqillik Günü münasibətilə təbrik məktubları gəlməkdə davam edir. Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres Prezident İlham Əliyevə Müstəqillik Günü münasibətilə məktub ünvanlayıb, təbrikdə deyilir. Zat ailələri, Müstəqillik Günü münasibətilə sizə ən səmimi təbriklərimi çatdırıram. Milli günlər ölkələrin keçdiyi yolu, beynəlxalq ictimaiyyətə verdiyi töhfələri və gələcəyini istiqamətləndirən arzuları dəyərləndirmək üçün mühüm fürsətdir. Eyni zamanda onlar qlobal çağırışların həllində dialoqun və həmrəyliyin əhəmiyyətini bizə xatırladır. Bugün dünya təxirə salınmaz sınaqlarla, müharibələrin sona çatdırılması və yenilərinin qarşısının alınması, iqlim böhranı ilə mübarizə, bərabərsizliklərin azaldılması və güclü texnologiyaların məsuliyyətlə yönləndirilməsi ilə üz-üzədir. Bu və digər çağırışların həlli, sülhün, təhlükəsizliyin təmin olunması, dayanıqlı inkişaf məqsədlərinin irəlilədilməsi və insan hüquqlarının qorunması naminə yenilənmiş əməkdaşlığa, çoxtərəfli tərəfdaşlığa sadiqlik tələb eləyir. Bu əlamətdar gün münasibətilə bir daha Azərbaycan Respublikasının xalqına ən xoş arzularımı çatdırmaqdan məmnunluq duyuram. Zat ailələri, ən yüksək ehtiramımı qəbul etməyinizi xahiş edirəm.